Gürcüstanın başnaziri İrakli Kobakidze prezident Saloma Zurabşvilini satqın adlandırıb. Yerli medianın məlumatına görə hökumət rəhbəri ölkə başçısını milli maraqlara xəyanətdə ittiham edib. Ən kədərlisi odur ki, hələ də qanuni olaraq Gürcüstan prezidenti adlandırılan şəxs xaindir sözün hərfi mənasında. O Gürcüstanın milli maraqlarına xəyanət edir deyə İrakli Kobakidze iddia edib. Gürcü Arzusu Partiyasının liderlərinin sözlərinə görə Zurabşvili Gürcüstanın və xalqın maraqlarına zidd olaraq vəziyyəti qarışdırmağa, inqilab təşkil etməyə və hakimiyyət dəyişikliyi olacağı təqdirdə ölkəni müharibəyə sürükləməyə çalışır, radikal müxalifətə qoşulub.